Nərimanov rayon polis idarəsinin əməkdaşları tərəfindən İrandan qaçaqmalçılıq yolu ilə ölkəyə narkotik vasitələr göndərən dəstənin Azərbaycandakı üzvlərinin saxlanılması istiqamətində növbəti əməliyyatlar keçirilib. Nəticədə 6 nəfərdən ibarət 3 dəstənin üzvü saxlanılıb. Onlardan ümumilikdə 14 kilogram, o cümlədən 11 kilogram heroin və 3 kilogram marihuana aşkar edilib. Bu istiqamətdə Nərimanov rayon polis idarəsinin 18-ci polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən ilk əməliyyat zamanı İrandan qanunsuz yollarla göndərilən narkotiklərin əsas tədarükçülərindən olan paytaxt sakinləri Anar Quliyev və Elşən Sarızadə saxlanılıblar. Bu şəxslərdən qanunsuz yolla əldə etdikləri 3 kilogram marihuana və 1 kilogram heroin aşkar olunub. 30 dənə torbaqdır, kovladı, 10 dənə də patıdır, 40 dənə o bir şey. Konumu dağıtdım, qoyum götür oradan. Aynen. Nə bilim, nə qədər torbaqdır, nə qədər şeydir, bildiğiniz bağış, bir de gül, məşədir. 2 manat edib sənə. 3 kilo güldü, 5 kilo torbaqdır, götür onları, aradan çıx. Necə sata bilərsən, yarısı sənə olacaq, yarısı mənim. Nərimanov rayon polis idarəsinin əməkdaşları tərəfindən keçirilən digər əməliyyatlar zamanı isə narkotiklərin satışı ilə məşğul olan daha 4 nəfər Sadiq Həsənov, Sənan Qubatov, Vüqar Əmirov və Eldar Həsənov da saxlanılıblar. Bu şəxslərdən isə 10 kilogram heroin və marihuana aşkar edilib. Saxlanılan 6 nəfərin hər biri narkotik vasitələri sosial şəbəkələrdə tanış olduqları, şəxsiyyətləri istintaqla araşdırılan Məhsun və İsi adlı İran vətəndaşlarından maddi gəlir qarşılığında satmaq məqsədi ilə əldə etdiklərini və narko kuryerliyə cəlb olunduqlarını bildiriblər. Faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb, saxlanılan şəxslər barəsində həbs qəti imkan tədbiri seçilib. Nərimanov rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı polis əməkdaşları tərəfindən mübarizə tədbirləri qətiyyətlə davam etdirilir.